Hər vaxtınız xeyir olsun əziz dinləyicilər, Yurd FM-in daimi dinləyiciləri, qonaq gəl bizəni maraqla gözləyənlər, səbirsizliklə dinləyənlər. Bugün studiyamız qonaqlı qaralıdır əziz dinləyicilərimiz. Bilirsiniz ki, Yurd FM onsuz da yurdumuzun musiqisini səsləndirir. Qonaq gəl bizə isə yurdumuzun musiqisini peşəkarlıqla səsləndirən sənətçiləri dəvət edir. Bugün qonağımız 4-cü muğam, düz deyirəm də, 4-cü muğam müsabiqəsi qalibi Sərxan Bünyadzadədir. Xoş gəlmisiniz Sərxan. Xoş gördük Aysel xanım. Sizi salamlayıram, dinləyicilərimizi salamlayıram. Çox sağ olun, təşəkkür ederim. Əleyküm salam olsun. Deməli, indi bu sualı efirdə də verəcəm. Efirdə daha doğrusu verəcəm. Öncədən demədim, efirə saxladım sualımı. Bir qonağımız var, Sərxan Bünyadzadənin həm də müəllimidir və o pedaqoq olaraq musiqi sahəsindəki pedaqoji fəaliyyətinə görə prezident mükafatına da layiq görülüb. Əbülfəz Məmmədlidir qonağımız. Xoş gəlmisiniz. Çox sağ olun. Mən də sizləri salamlayıram, bütün radyo dinləyicilərini salamlayıram. Əleyküm salam olsun. Bugün canlı ifalar olacaq. Tarda Atabəy Qurbanov, Kamançada Niyaməddin Allahverdiyev canlı ifalarla müşayiət eləyicilər. Çox sağ olun, təşəkkür edirəm dəyərli vaxtınızı ayırıb gəldiyinizə görə. Deməli, sualım nədir? Necə olur ki, müəllim Sərxandan cavan görünür? O nətər olur ki? Neçə yaş fərqiniz var? Çoxdur bəyəm yaş? Mən 87-ci təvəllüdəm. 91 təvəllüdür. Bizdə biraz vəziyyət başqa cür olub. Nə cür olub? Deyin bir görək. Deməli, 2005-ci ildə Naxçıvanda keçirilən muğam müsabiqəsində Əbülfəz müəllimlə bizim tanışlığımız olub və mən 2006-cı ildə artıq Naxçıvan Musiqi Kollecinə daxil olanda Əbülfəz müəllim orada sonuncu kursda təhsil alırdı və bir il sonra da Naxçıvan Musiqi Kollecinə müəllim kimi təyinat aldı və ondan sonra oldu bizim müəllimimiz. Amma yəni sizi o Əbülfəz müəllim hazırlayıb, yoxsa? Belə deyim, mən Musiqi Kollecinə daxil olanda bizim böyük ustadımız, Allah rəhmət eləsin, Azərbaycan Respublikasının əməkdar artisti Qurban Qasımov idi. Hal-hazırda Əbülfəz söhbət Naxçıvandan gedir, də? Bəli, Naxçıvandan gedir. Əbülfəz müəllim də ustadı olub, mənim də. Allah rəhmət eləsin. Və onun biraz səhhətində həmin vaxt problemlər var idi. Ondan sonra Əbülfəz müəllim, muğam sinifini götürdü öz üzərinə, başladı tələbələrlə işləməyə. Doğrudan da çox zəhmətkeş, xüsusi incəliklərlə bizə başa saldı. Bizim Əbülfəz müəllimdən həm müəllim kimi yox, bir dost qardaş kimi də münasibətimiz var. 4-5 yaş fərqimiz var da, indi olsun o qədər. Əbülfəz müəllimdən doğrudan çox gözəl insandır, can sağlığı. Çox sağ olun. Təbii ki, əməyinin belə deyim, mükafatını dövlət tərəfindən belə alıbsa, demək ki, doğrudan da böyük bir əməyi var. Əbülfəz Məmmədli, belə başa düşdüm, Bakıda qonaq idiniz. Sərxan dedi ki, bizə də təklif etdi ki, müəllimim də gəlsiniz. Dedi, əlbəttə ki, başımın üstündə yeri var, xoş gəlib, səfa gətirmişsiniz. Siz də sağ olun. Orada yaşayırsınız, orada fəaliyyət göstərirsiniz. Bəli, mən orada musiqi məktəblərində işləyirəm. Həm Şahbuz İncə Sənət Məktəbində, Şahbuz şəhər İncə Sənət Məktəbində və Naxçıvan şəhər 2 saylı İncə Sənət Məktəbində fəaliyyət göstərirəm. Amma özünüz müğənni, xanəndə olmağı istəmişsiniz, sonradan pedaqoji fəaliyyətə keçmişsiniz, yoxsa elə əvvəldən pedaqoji idi fikriniz? Yəni ki, hər ikisi məndə paralel olub, həm xanəndə kimi, həm də pedaqoq kimi. Belə fəaliyyət göstərirsiniz hal-hazırda xanəndə kimi? Bəli. Naxçıvanda məclislərdə iştirak edirsiniz. Amma yəni belə səhnə, efir, bir işlər, bunun üçün çox da bir iş görməmisiniz, yoxsa? Olur, Naxçıvanda məsələn muğam konsertləri olur. Biz dəfələrlə Bakı şəhərində, məsələn, Beynəlxalq Muğam Mərkəzində konsertlərimiz olubdur. Elə bura gəlməyimizin səbəbi də burada televiziya təşkilləri oldu, onunla əlaqələrdir. Və olur, yəni konsertlərimiz də olur, bizim pedaqoji fəaliyyətimiz də orada var. Yəni hər ikisi çalışırıq ki, paralel şəkildə olsun. İndi bugün bizim üçün ifa eləyəcəksiniz də yəqin ki. Canlı müşayiətlə ifalarımız olacaq. Bu dəfə canlı gəlmişik. Bu dəfə yaxşı idi. Keçən dəfə fonoqram idi, bu dəfə canlı. Keçən dəfə səs yazılmış ifalar səsləndirmişdik Sərxanın ifasında. Ondan sonraki dəfə özü gələ bilməmişdi. Canı sağ olsun. Bu dəfə maşallah. Bu dəfə maşallah qonaqlı qaralı gəlib. Aysel xanım, mən onu da qeyd edim ki, mən həm də hərbi orkestrda, yəni hal-hazırda xidmət edirəm, amma 13 ildir xidmət edirəm.
Həmin də sizin efirinə və oranın tədbiri üstünə düşdüyünə görə mən sizdən də tamaşa sıramızda üzr istəyirəm ki, yəni gələ bilmədim. Bu dəfə qismət oldu bu günə. İnşallah. Eybi yox, hər şey öz zamanında gözəldir. Demək ki, bu gündə olmasının bir özəlliyi var. Sahil sakit çəkilibdir ayaqlar, coşan dalğa qayaları qucaqlar. Sahil sakit çəkilibdir ayaqlar, coşan dalğa qayaları qucaqlar. Deyəndə ki, gəl qayıqla gəzək yar. Deyəndə ki, gəl qayıqla gəzək yar. Çatıb qara qaşlarını nədənsə olmaz olmaz, olmaz olmaz deyirsən. Çatıb qara qaşlarını nədənsə olmaz olmaz, olmaz olmaz deyirsən. Könlüm yenə min şövq ilə canan səni istər. Könlüm yenə min şövq ilə canan səni istər. And olsun əziz canıma ki, can səni istər. Çəkməz ətəyindən əlini, amaney. Çəkməz ətəyindən əlini, çəksə də hicran eylər canını. Canıma qurban səni istər. İlham alıram incə səsindən, nəfəsindən. Aman, ay canım, aman ey. Çəkməz ətəyindən əlini, çəksə də hicran eylər canını. Canıma qurban səni istər. Gün keçsə, zaman keçsə, gün keçsə, zaman keçsə, vəfasız belə olsan, əvvəlki məhəbbətlə Süleyman səni istər. Əziləm vətən yaxşı, əziləm vətən yaxşı, geyməyə kətan yaxşı, gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Ah aman aman, aman aman, aman ayda daycan. Şuşanın dağları başı dumanlı, qırmızı koftalı, yaşıl tumanlı.
Dərdindən ölməyə çoxdur gümanım, dərdindən ölməyə çoxdur gümanım. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, onu bil. Danışmasan da balam, barı gül. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, onu bil. Danışmasan da balam, barı gül. Şuşanın hər yandan gəlir sorağı, tərifə layiqdir İshab bulağı. Dağları bağları, qızlar oylağı, dağları bağları, qızlar oylağı. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, onu bil. Danışmasan da balam, barı gül. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, onu bil. Danışmasan da balam, barı gül. Danışmasan da balam, barı gül. Danışmasan da balam, barı gül. Qonağımız 4-cü muğam müsabiqəsi qalibi Sərxan Bünyadzadə və prezident mükafatçısı pedaqoq Əbülfəz Məmmədlidir musiqi sayəsində. Naxçıvandan gəlib qonağımız, ta Naxçıvandan gəlib. Canlı ifalarla davam edəcəyik yenə də. Tarda Atabəy Qurbanov, Kəmançada Niyaməddin Allahverdiyevdir qonağımız. Çox sağ olsunlar, dəyərli vaxtlarını ayırıb gəliblər. Deməli, nömrəmizi bir daha səsləndirim. 099 6907 97 nömrəsinə zəng edib yaza bilərsiniz. Bugün istək mahnı şansı da yaradırıq sizə ki, canlı ifalar varkən istək mahnı da istəyə bilərsiniz. Deməli, birinci hissədə Sərxan bəy oxudu, Əbülfəz müəllim oxumadı. İndi Əbülfəz müəllim də istəyəcək ifa səsləndirsin. Pedaqoqluq bir belə deyək də, həm də bir həyat vərdişinə çevrilir də. Oxuyanda üçün Sərxan yanında əyləşmişsiniz, səhvlər tapırsınız. Və yaxud da məsəl üçün bunu belə eləsə daha qəşəng olardı. Sərxan ümumiyyətlə püxtələşib də, yəni Sərxanda səhv tapmaq biraz çətin məsələ. Estağfurullah. Yaxşı, təzədən dərs keçəsi olsaydınız, misal üçün bunu bir də belə elə deyəcəyiniz məqamlar olur, yəni qəşəng alınardı, daha yaxşı olardı. Bilirsiniz, muğamda variantlar var da, yəni ki, bir neçə variantda oxumaq olar muğamı. Deyək ki, Sərxanda bir dəfə ifada başqa variant oxuyur, digər ifada başqa variant oxuyur, amma o səhv sayılmır yəni. Baxın, mənə bilirsiniz nə maraqdır. Musiqi doğrudan da çox qəribə bir dünyadır. Musiqini insan dillə deyil də, ruhla oxuduğu hər bir halda bəllidir. Çünki bəzəmiz üçün görmüşük ki, nitqində kəkələmə olan insan belə ifa eləməyə başlayanda tam sərbəst şəkildə ifa edir. Çünki beyinlə yox, ruhla, ürəklə ifa edir. Siz Naxçıvanlısınız. Bütün Naxçıvanlara salam olsun. Çox gözəl bir Naxçıvan. Biz də salam veririk. Çox gözəl bir Naxçıvan ləhcəniz var da. O danışığınızdan hiss olunur. Hər kəsin öz torpağı var, təbiidir bu. Hər kəsinin, mən də Neftçalalıyım, istəsəm burada Neftçalal ləhcəsindən danışaram da. Nə? Danışmıram. Amma məsəl üçün mənə maraqdır, bu Naxçıvan ləhcəsi ifada hiss olunur. Onu hər halda dinləyicilər bilər. Mənə maraqlıdır, indi istəyim. Mən belə deyərdim, o Naxçıvan ləhcəsi, yəni hər bir dediyiniz kimi də özünə məxsus bir ləhcəsi var. Bizdə məsələn Naxçıvanda 7 rayon var, hər rayonun özünə məxsus ləhcəsi var. Yəni Naxçıvan olduğu. Siz Şərur idiniz də, düzdür? Yoxsa Babək. Yox, biz ikimiz Babəkdənik. Şərurda başqadır, Ordubadda başqadır. Belə, yəni Sədərəkdə tamam başqadır. Şahbuzda tamam başqadır. Atabəy müəllim Şahbuzdandır. Aha, Yəni, siz də Naxçıvanlısınız. Bəli, siz də Naxçıvanlısınız, Kəmançı ifa. Yox, siz aralısınız, bir dənə yad düşmüsünüz bura görüm. Qərbi Azərbaycan. O da bizə yaxındır. Bu ləhcə məsələsi əslində musiqidə, ifaçılıqda qəbul olunmur. Qəbul olunmur necə? Yəni düzgün hərfləri, sözləri, yəni
əyməməlisən, düzgün Amma məsələn ifa Bakı eləməlisən. ləhcəsindən ifa eləyəndə çox da belə irad bildirmirlər. Yox, Bakı ləhcəsinin onsuz da Bakı ləhcəsi də yəni qəbul olunmur. Yəni Amma yəni onu bir ümumiyyətlə şirinlik ləhcə qəbul olunur. Bəli, bəli, şirinlik sayılır. İndi Bakı kəndlərində məsəl üçün gedirik, mənim ifama Bakılıların ifasını xoşlayırlar, nəinki mənim ifamı. Çünki Bakı ləhcəsində onlara oxuyanda daha şirin gəlir. Amma belə deyim, mənim oxuduğum, yəni çalışıram ki, ləhcəni yığışdırım. Onda Siz yəqin ki, Sərxan Bakıda təhsil, iş davam etdiyiniz üçün ləhcə biraz azdır. Yəni çox az hiss olunur. mən uzun müddətdir də Bakıda deyiləm. 13 ildir Bakıda. Bəli, bunun bir də təhsilin çox önəmi var. Kitab Təhsilin oxuyuruq, önəmi danışırıq. kitabdır. Bir də bizim Allah canı sağ eləsin. Buradan bizim xalq artistimiz Şirzat müəllimi salamlayırıq. Naxçıvanda hal-hazırda Salam olsun Şirzat dram müəllimə. teatrının aktyorudur. Bizə də aktyorluq dərsi, səhnə fəaliyyəti, səhnə danışığı. Yəni oradan artıq keçib. O bizə yəni biraz uzaqlaşdırıb ki, Amma məsəl üçün səhnədə olmaz. Əbülfəz müəllim də ömrünün Naxçıvanda yaşayır, orada tədris verir deyə. Təsiri var, Yəni istər-istəməz. təsiri necə torpağı budur da, yəni Torpağı bu da, normal bəli, bir şeydir. Çox gözəl, nə gözəl ləhcələrimiz Bəli, var. bəli. Amma indi bəzən o ləhcəni işimizə belə deyək, lazım olduğu üçün atmaq məcburiyyətindəyik. Aydındır. Çünki bədii dil başqadır. İndi mənə maraqlıdır. Bir dənə bir qəşəng bir Naxçıvan ləhcəsi ilə danışın bir görək, ondan sonra da ifaya keçin, görək o necə itəcək anında orada. Nə səsləndirəcəksə Əbülfəz bəy? İstəyirik ki, dinləyicilərimiz üçün Bayat Şiraz təsnifləri səsləndirək. Səsləndirin Davə Babəkindir, yox. Başqa təsnifləri bir dənə səsləndirək. Təsniflər də səsləndirin Davə. Görək indi Əbülfəz müəllimin ifasında da ləhcə hiss eləyəcək, yoxsa yox, buyurun. Sevgisiz gül çiçeği bitmez könül İnsan muradına yetmez könül Sevgisiz gül çiçeği bitmez könül İnsan muradına yetmez könül Nədəndir bilmirəm, getməz ey könül Başımdan sevdası hiç məhəbbətin Başımdan sevdası hiç məhəbbətin Bu dərdən eyləsin Luğmanın əli Əlimə dəyməmiş salanın əlim Döydü qapımızı hicranın əli Budurmu vəfası hiç məhəbbətin Budurmu vəfası hiç məhəbbətin Budurmu vəfası hiç məhəbbətin Hiç məhəbbətin gözüm ayrılırsan cananla Ağla gözüm
Gəldim ayrılırsan cananla, hər kimi görürsən şikayət eylə. Öldüm getdim bəlkə, öldüm getdim bəlkə, yarı görmədin. Kəbə-i şuyunu ziyarət eyləm. Canım anam. Sen benim cananım, ruhi revanım. Sen benim cananım, ruhi revanım. Lebler şirin, tuti zabanım. Vakıf bir şey dadır, dolanır bağır. Vakıf bir şey dadır, dolanır bağır. Xəstədir dərmanı dilbər dodağı, o alma yanağı, bilmir buxağı. Allah, Allah, bəd nəzərdən səlamət eyləman. Canım anayam. Ay qız çoxdandır çəkmirsən mənlə nəzərin, həsrətindən yanıram, yoxdurmu xəbərin? Çəkibdir qəsdimə cəllat kimi gözlərin, kaman bir tərəfdəndir, sən yay bir tərəfdən. Çəkibdir qəsdimə cəllat kimi gözlərin, kaman bir tərəfdəndir, sən yay bir tərəfdən. Həsrətindəyəm yar, sən ey sevimli dildar, səndən ayrı salımdır məni o zalım əğyar. Sənin eşqin edibdir, sənin eşqin edibdir bu aşıqı zarı, gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir bu aşıqı zarı, gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir mən aşıqı zarı, gör necə bimar. Sənin eşqin edibdir, sənin eşqin edibdir mən aşıqı zarı, gör necə bimar. Çox Sağ ol, gözəl sağ ol ifa. əfəndim. Təşəkkür Sağ edirik ol. Əbülfəz müəllim. Yoxdur, oradan əlbəttə ki, bu qəzəllər əzbərləyirik, o heç. Yəni burada ləhcə ola bilməz, amma o azca da olsa hiss olunur axı, amma yox idi. Hiss eləmədik, yox idi. Yəni ürəkdən ifa buna deyirlər. Təşəkkür edirik. Səsiniz var olsun. Sizə qeyd. Sərxan, nətər idi, yaxşı idi? Müəllimin müəllimi qiymətləndirmə tələbiyə düşməz. Həqiqətən gözəl ifadə. Dedim görüm o səhv eləyəcək. Doğrudan Əbülfəz müəllim həm gözəl insandır, həm gözəl pedaqoqdur. İnanırsınız Naxçıvanda hal-hazırda fəaliyyət göstərən xanəndələr, istər müğənnilər olsun. Yəni Əbülfəz müəllim, yəni hamısı müraciət edir Əbülfəz müəllimə ki, burası necə eləyək, necə oxuyaq, hansı muğam oxuyaq, hansı mahnıdan sonra hansı muğam oxuyaq. Yəni dəstgahlar falan hamısını Əbülfəz müəllim yəni gözəl bilir. Gözəl də Naxçıvanda tədris eləyir muğamı. Bilirsiniz, zona cəhətdən onu deyərdim ki, Naxçıvan biraz muğam sahəsi cəhətdən
yəni açıq desək çox da böyük, yəni inkişaf eləməyib. Çünki blokada şəraitində olduğuna görə indi ora gediş-gəliş biraz çətin olub, xanəndələrin ora getməyi biraz çətin olub. Niyə çətin olub? Yəni uzaq düşüb deyə, yəni Muğamın vətəni Qarabağ sayılır. İndi Şamaxı, Bakı zonasında daha çox yayıldığına görə Naxçıvana demirəm, gedib çıxıb Naxçıvanda hal-hazırda fəaliyyət göstərən xanəndələr var. Deyərdim elə bayaq qeyd elədiyim bizim dəyərli ustadımız Hünər Əliyevi mən qeyd eləmək istəyərdim. Qurban Qasımov, Allah rəhmət eləsin. Zulfiqar Mahmudov. Fəaliyyət göstərən çoxdur, var hal-hazırda. Amma deyərdim ki, biraz Bakıda yəni çox tanınmırlar, belə deyərdim. Naxçıvan cəmiyyəsində, Naxçıvan cəmiyyətində kifayət qədər tanınırlar. Yəni Qarabağ kimi deyil, Naxçıvan kimi deyil. Yəni o şəraitdə Əlfəz müəllim yəni o işləri görürsə doğrudan yəni böyük iş görür. Onu demək istəyirəm. Ya amma yəni ki Sərxan Bünyadzadə Naxçıvanda qalsaydı, bu gün Sərxan Bünyadzadənin gəlib çıxdığı yerə gəlib. Açıq desək bəli. Yəni orada qalsaydım, yəni çox yəni gəliş-gediş ola bilməyəcəkdi. Bir imkan da var burada. Şərait də var təbii ki. İndi açığı Bakıda yaşamağın özü də bir yəni bir çətindir. Bakıda yaşamaq doğrudan da çətindir. Mən hazır deyil o çətinliyi yaşayıram. Nədir çətin? Yəni uyğunlaşa bilmirəm də. Yəni rayondan gəlib Bakıda doğrudan şəhər. Neçə ildir artıq? 13 ildir mən buradayam. Hələ də uyğunlaşa bilmirəm. Nədir mənə maraqlıdır? Nədir uyğunlaşdı? Bilirsiniz, hava, su, torpaq, qida, hər şeydə fərq var. Yəni çox fərq var da. Yəni adi yediyimiz xırda bir şeydə belə fərq onu hiss edirsən ki, kaş oranın o dadı, tamı, oranın istiliyi olardı da. Yəni burada onu hələ tapa bilməmişəm vallahi. Yəni düzün desək. Naxçıvan üçün darıxırsınız. Yəni mən inanıram ki, tək Naxçıvanlılar yox da. Yəni Naxçıvanlı elə bölgələr var ki, elə bölgələrin insanları var ki, çox da tez adaptasiya olurlar, rahatlıqla öyrəşirlər. O bəlkə də xarakterdən ola bilər, bəli. Amma Naxçıvan insanları biraz daha özünə məxsus, yəni yaxşı mənada, yəni oturuşmuş bir obraz var Naxçıvan insanlarında. Yəni bəlkə də ona görə o siz demişkən o blokada yarı zarafatla, yəni gediş-gəliş sərbəst olmadığı üçün orada öz auranız, öz cəmiyyətiniz, sanki öz düşüncəniz, öz xarakteriniz olduğu üçün bəlkə də çətinlik yaradan odur burada. Yəni çox mən Neftçaladan gəlmişəm, çox da tez adaptasiya olmuşam. Aydındır. Amma bir şey də qeyd edim ki, Naxçıvanda da yəni o çətinliyin içində doğrudan yaxşı instrumentalistlər var. Yəni bizim gözəl sənətkarımız, Allah can sağ versin, Əkrəm Məmmədli, yəni Bakıda kifayət qədər, yəni bütün musiqiçilər onu tanıyır. Həqiqətən də yəni indi yaşlaşıbdır, can sağlığı arzu edirik. Yəni Əkrəm müəllim özü orada tar məktəbi qoyub. Yəni oradan bura gələn bütün tarzənlər, yəni hal-hazırda mənim işlədiyim Nəqşəhan triyonun yəni tarzəni İdris Hüseynovun inşallah bir gün qonağımız olarıq. Sağlıq olsun. İnşallah. Yəni o və çoxdur. Atabey müəllim özü, yəni çox tarzənlər var ki, ondan faydalanıblar. Düzdür Atabey müəllim? Yəni hal-hazırda burada fəaliyyət göstərirlər, kifayət qədər də tanınırlar. Yəni Əkrəm müəllimin orada qurduğu şəraitin, orada verdiyi təhsilin nəticəsində. Həmçinin mən də, yəni mən Bakıya gələndə Hünər müəllim, Qurban müəllim, Əlfəz müəllimin mənə öyrətdiklərini gəldim Bakıda mən yəni icra elədim, belə deyək. Müsabiqəyə qatıldım və qalib oldum. Müsabiqə ərəfəsində də mənim dəyərli sənətkarımız, yəni Gülyaz xanım, Respublikanın xalq artisti Gülyaz xanım çox böyük dəstək oldu mənə. Yəni fərdi dəstəklər, yəni bura uyğunlaşmağım üçün yəni xəttkeşə saldı da məni, belə deyək. Yəni ki, ləhcə olsun, qəzəl seçimləri olsun, muğamı şöbələri olsun. Yəni hər şeyi Gülyaz xanım yəni çox sağ olsun, var olsun, kömək elədi. Şükür Allaha indi bu yerə gəlib çıxmışıq. Görək buradan sonrası nə olacaq. Yaxşı gəlib çıxmısınız. Yaxşı da olar inşallah. Bu mövzunu istəyirəm həm sizdən soruşum, həm də Əbülfəz müəllimdən fikir istəyirəm buna bildirsin. Bugün muğam ustadlarının ən çox narazı olduğu məsələ mis üçün görüntüdə muğam çox gözəl inkişaf edib. Görüntüdə budur. Ən azından gənc xanəndələrin sayı çoxdur. Gənc dinləyici təbəqəsinin sayı artıb. Yaş daha da gəncləşir. Muğam dinləyənlər falan filan belə deyə görünürdü ki, yaxşılıq çoxdur. Amma ustadların fikrincə, yəni bu işin ustadlarından gedir söhbət. Əslində elə deyil. Niyə? Çünki onlar 3 qəzəl öyrənib oxuyan xanəndələrdən ibarətdirlər. Nə
külliyyatları var, nə bazaları var. Yəni muğamı daha belə deyim üstdən təbliğ edirlər, təmsil edirlər. Gənc nəsil bəli, nə eşidir ki, eyni mahnını 3-4 adamın dilindən eşidir. Yəni bu belədirmi Əbülfəz müəllim? Siz də bunlara, yəni belə dedimləndə onlar haqlıdırlar təbii ki, deyirlər, amma hamı bundan razıdırmı? Mənə sizin də fikriniz maraqlıdır. Bəli, düzgün qeyd edirsiniz. Yəni niyəsə bu insan məsələn bu çətinlik mane olanda daha çox öyrənməyə meylli olur. Nəinki o iş asan alınır. Onda öyrənmirlər. Məsələn biz təhsil aldığımız illərdə hələ biz demək olar ki 90-cı illərin sonlarında təhsil almışıq. Yəni musiqini, muğamı, qəzəliyyatı öyrənmişik. Onda qəzəl kitablarını tapmaq, onların qəzəlləri əzbərləmək, istər klassiklər olsun, istər məsələn müasir qəzəlxanların kitabları olsun. Onları tapmaqda çox böyük əziyyətlər, çətinliklər çəkirdik. Naxçıvanda bilirsiniz, yəni o kitabları tapmaq çox çətin məsələ idi. Biz hətta burada sənət dostlarımıza, ustadlarımıza müraciət edirdik ki, o kitablardan bizə göndərsin ki, biz artıq o çeynənmiş qəzəllərdən yox, yeni yazılmış qəzəllərdən istifadə eləyək. Nəinki, Əfəz mənim sözünü kəsirəm, nəinki kitabı, adi Qarabağ xanələrinin CD-ləri olurdu. O vaxtın CD-də, yəni YouTube yox. O CD-ni tapmağa belə çətinlik çəkirdik. Gedirdik, girirdik CD kaset dükanına, mağazasına, deyirdik ki, bizə muğam kaseti ver. Bizə indi başqa o üzdən oxuyan ki, indi bəzi xanəndələrin, xanəndə demək olar, müğənnilərin. Bəli. İndi ad çəkmək istəmirəm. Onların kasetini verir. Dedim, arkadaş, mənə ver Əbülfət Əliyevin kasetini, mənə ver Xan Şuskini, Seyid Şuskini, Zülfat Gözəlovu, Hacı Baba Hüseynovu, yəni Əlbomu Məmmədov, Arif abi. Onları tapmırdınız. Bunlar gəlib çıxmırdı ora. Orada da yəni açığı ona maraq biraz az olduğuna görə, biraz o bayağı müğənnilərin oxuduğu bəzi muğamlar var ki, onların CD-ləri. Düzdür, Əfəz müəllim? Bəli, düzdür. Biz onu Bakıdan indi qohum əqrəbi olanda yəni sifarişlə verdik ki, sırf bu xanəndələrin bizə yəni ifaların göndərin ki, biz qulaq asaq. O öyrənək də, yəni bizə o da böyük bir təkandır, dəstəkdir. Düzdür, yəni Sərxan düz qeyd elədi. Mən fikrimi ona gətirmək istəyirəm ki, yəni o dövrdəki xanəndələr də əziyyət çəkiblər. Sözsüz ki, indi öyrənmək, indi qəzəl tapmaq, məsələn, elə Google vasitəsilə demək olar ki, bütün mən deyərdim ki, istər klassiklərin, istər müasir o qəzəlxanların külliyyatını orada tapmaq asandır, öyrənmək məsələsi var. Öyrənirlərmi? Amma bayaqçı fikrinə bir daha qayıtmaq istəyirəm ki, o hansı ki çətin olur, insan ona tələsir ki, geçsin. Amma asan da olan işdən qaçır. Həm də tələbat məsələsi də var. Yəni o dövrün tələbatı ilə iki dövrün tələbatda bir deyil axı. Yəni o indi gedirdim, məsələn, bir dəfə mən Başkəndlərin bir Nardaranda toyda oldum. Yəni gəldirəm məndən Zabıl Segah dəstgahı istədilər. Zabıl Segah dəstgahını oxudum, bitirdim. Harca burada çəkir də bir 30 dəqiqə, 40 dəqiqə çəkir. Yəni dəstgah tamam dəstgah dəramət rənglərlə, təsniflərlə nəsə oxudum, qurtardım. Qurtarandan sonra biri gəldi, indi üzr istəyirəm, orada indi bütün Azərbaycan xalqına və əyandı da, biri bir şirinlik verdi ki, bir dənə də Zabıl Segah. Biz də qaldıq belə ki, bu dəqiqə qurtarmışıq, yəni nəfəsimi dərmişəm, bu dəqiqə bitirmişəm, bir dənə də Zabıl Segah başqa qəzəllərinə və qəzəlləri dəyişmə. İndi bazamız olmasaydı, indi öyrəşsəydik bir qəzələ, yəni yenə o qəzəlini ya yola verəcəkdik, ya da ki, oxumayacaqdıq, biabır olacaqdı. Oxudum, gəldi ki, sağ ol. Təzdən bir dənə də 30 dəqiqə, 35 dəqiqə başqa qəzəllərindən oxumuş. O da təlabata gətirir, çıxarır. Amma o baş verib hardasa bir 8 il bundan əvvəl. İndi o yoxdur. Yoxdur. İndi gedirsən, adi məsələn toylarda, bu Bakı kəndlərində və yaxud başqa yerdə düzdür istəyirlər, amma qısa. Azalıbdır. Qısa istəyirlər. Yəni bir xırda məsələn indi biz necə oxuduq? Bakı Şirazın bir şöbəsini, bir lirik mahnı, muğam, bir xırda muğam. Yəni tələbat azaldığı üçün mütaliə də azalıb. Külliyyatı öyrənmək istəyi də azalıb. Bəli, azalıb. Yəni açıq deyərəm, yəni mən özümdən götürürəm, bunu yəni bütün xanəndələr də təsdiqləyir ki, yəni azalıb. Yəni bizim peşəmiz nədir? Biz cəmiyyəti oxuyuruq, tamaşaçı oxuyuruq. Tamaşaçı istəməyənə, tələb etməyənə sonra biz onu istərsəməz, yəni biraz uzaqlaşdıracağıq özümüzdən ki, nəyi düzdür, nəyi tamaşaçı nəyi istəyir onu verməkdə düzgün ifadə deyil. Amma çox azalıb da, yəni mütaliə azalıb. İndi Əbülfəz müəllim təbii ki, Sərxanın fikirlərinə razı, orada təsdiqləyirsiniz siz də onu. Bəs yaxşı burada belə deyək də, istək azalıbsa, tələb azalıbsa,
öyrənmək istəyi də azalandan sonra axırı hara gedəcək? Mən düşünürəm ki, yəni bu bizim milli dəyərlərimiz heç zaman itməz. Məncə belədir. Çünki bu bizim qanımızdadır. Məncə itməyəcəkdir. İtməsin də. Bax, indi Sərxan gəlib Bakıda oxuyub, öyrənib, toylara gedir, pulunu qazanır, efirlərə çıxır. Niyə gedib Naxçıvanda bir iş görmür? Sərxan Naxçıvanlı olaraq bizi burada təmsil edir. Mən bölgələrə ayırmaq istəmirəm. Yəni şirin danışırıq da. Əlbəttə ki, biz bütün Azərbaycanlıyıq. Yəni Qarabağımızın geri qayıdandan sonra bir daha bütün dünyaya göstərmiş ki, biz haralısan sualını artıq vermirik. Azərbaycanlıyıq. Amma bir bölgəyə də məxsusluğumuz var da. İndi onun üzərindən danışıram. Deyirsiniz ki, Naxçıvanda biraz muğam sayəsində çətinlikdir, maraq da azdır, tələbat da azdır. Yaxşı, başa düşdük. Sərxan, indi sən şükür Allaha yolunu açılıb, nə qayırırsan? İndi burada belə fəaliyyət göstərir də. Burada məsələn mən muğam müsabiqəsindən qalib olandan sonra bizi Azərbaycan televiziyasına solist vəzifəsini təyin etdilər. Yəni burada da o balıq dəryada məsələsidir. Yəni biz burada o qədər inkişaf görürük ki, muğamın mənim oxuduğuma, ifama, yəni harda dəyər qiymət verilərsə, təbii ki də orada daha xoş gəlir insana. Naxçıvanda da demirəm, Naxçıvanda biz dəfələrlə konsertlərdə olmuşuq. Yəni demək olmaz ki, orada da sırf xoşlamırlar, bəyənmirlər. Çətinlik sadəcə var, azdır. Azlıq təşkil edir, amma sizi inandırım ki, məsələn Bakıda yaşayan Naxçıvanlılardan yəni çoxdur ki, yəni burada da qulaq asırlar, dinləyirlər, dəvət edirlər. Yəni Naxçıvanlıdır məsələn çağırır ki, mən muğam xoşlayıram. Biz bunu sadəcə azalmağında səbəb o ola bilər ki, indi belə deyim də, yəni Sərxana qulaq asmaq istəyən də Sərxanı axtarmır, YouTube-da Sərxanı axtarır. Yəni əvvəl məsəl üçün Əlbal Məmmədova qulaq asmaq üçün kaset yox, indi bir dənə ASTV kanalı var idi. Məcbur gedib bu adam toyuna Əlbal Məmmədova və yaxud Məmməd Bağır Bağızadən bizim əslində həqiqətdir, bəli. Sənətkarlarımızı çağırdılar ki, ələ çatan olandan sonra biraz yəni azaldı. Yəni xanəndələrə tələbat, belə deyək. Bax, sizi buna görə çox sevirik. Həmişə belə gözəl sənətkarları dəvət edirsiniz və canlı musiqi yenə də əla 76-32. Çox sağ olun sevginizə görə. Salamlar. İlk öncə həm radionuza, həm də qonaqlarınıza təşəkkür etmək istəyirəm. Sualım da olacaq. Sizcə musiqimizdə 5 il bundan qabaq əvvəlki, indiki zamanda hiss olunan fərq varmı? 5 il bundan əvvəlkindən indiki zamandakı fərq. 50-49 əslində hardası bu yönümdə biraz danışmışdıq. Tələbat azalıb. Düzdür, fərq bunu bildirdiniz. Bəli, fərq. Yeganə tələbatdadır. Çətin musiqiyə dinləmək həvəsi azalıb. Yəni çətin musiqi necə? Məsələn, burada qəzəliyyat var, düzdür, Fəzməm. Bir də bu musiqi biraz fəlsəfi musiqidir. Yəni çərçivəsi yoxdur. Buna görə ruhən dinləyəsən də. İndi də belə deyim də, insanlar, mən biləsi də, mən müşahidələrim onu göstərir ki, daha çox şən nəğmələri istəyirlər ki, qulaq asınlar ki, əhval-ruhiyyələri şənlənsin. Yəni o fəlsəfi musiqiyə qulaq asan var. Amma indi insanların da zövq məsələsi, zövqünə uyğun da getmək tam da doğru deyil də, o zaman sənət əldən gedir. Ona görə də məncə insanların səbri azalıbdır. Ümumiyyətlə texnologiyadır bu, hər şey tezləşib deyə, sürətlənib deyə, filmlərin belə 1-2 dəqiqəlikləri var artıq, 5 dəqiqəlikləri var artıq, qısalmış versiyaları var. Amma yəni musiqi, təbii ki, muğamı da hər yerdə dinləmirlər ki, muğamı da hər adam da dinləmir, hər yerdə də dinləmir. Muğamı hər yerdə də oxumaq olmaz. Oxumaq olmaz, yəni onun da öz yeri var, onun da öz gözəlliyi var, yerini, gözəlliyini qorusun həmişə, belə də qalsın, eybi yox. Gəlin bir canlı ifa eşitdim sizdən, daha sonra yavaş-yavaş sağollaşacağıq və sağollaşarkən də canlı ifa istəyəcəm. Hazırsınızsa, kimi ifa edir? Mən istəyirəm ifa eləyim, gözəl Dəşli Təsdifi ifa eləyək. Ruhu şad olsun Əlbal Məmmədovun repertuarından, həm bəstəsi, həm də sözləri Əlbal Məmmədova məxsus Dəşli Təsdifi. Buyurun.
Senin eşkin beni getirir dile, nece aşık olur bülbüller güle. Senin eşkin beni getirir dile, nece aşık olur bülbüller güle. Hasret çektim, seni sevdim, gönül verdim ben. Hasret çektim, seni sevdim, gönül verdim ben. Belə bir gözələ, eşkimi təzələ, şeirə qəzələ, gönül verdim mən şeirə qəzələ. Belə bir gözələ, eşkimi təzələ, şeirə qəzələ, gönül verdim mən şeirə qəzələ. Gönül verdim mən şeirə qəzələ, gönül verdim mən şeirə qəzələ. Nigarım sen güzelliğde güzel bir nevcavan yoktur. Nigarım sen güzelliğde güzel bir nevcavan yoktur. Cahanda can alan çoktur, senin tey can alan yoktur. Acayip hala düştüm ey nigarım, nazıkem senden. Acayip hala düştüm ey nigarım, nazıkem senden. Ne bir yanlış çıkır canım, sağlam bende can yoktur. Vefa dersinden ben her maceradan almışım elay. Vefa dersinden ben her maceradan almışım elay. Mehabbet mektebinde bundan ağır imtihan yoktur. Məndən savayı mənliyimdən bir də mən vardır. O mən sən, sənə mənlikdə özgə. Məndən savayı mənliyimdən bir də mən vardır. O mən sən, sənə mənlikdən özgə yaşayan yoxdur. Soruşsan Seydağa yarın necədir mənsiz əhvalın? Soruşsa Seydağa yarın necədir mənsiz əhvalın? Məsal var söylərsən, ölmüşəm mən, ağlayan yoxdur. Ağlayan yoxdur.
yoxdur. Ay, qəlbimi dindir, sənə sözüm var, naz eyləmə. Gəl gül üzlü yar, çıx yaşıl düzə, qonaq gəl bizə. Gözüm yoldadır, xoş xəyaldadır. Tez gəl ey gülüm, gözəl sevgilim, xəyalımda var sevdalı bir yar. Çıx yaşıl düzə, qonaq gəl bizə. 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 Bircə sözüm var, nazlı duzlu yar, gömlü dayanma. Gəl görüşək yar, çıx yaşıl düzə, qonaq gəl bizə. Gözüm yoldadır, xoş xəyaldadır. Tez gəl ey gülüm, gözəl sevgilim, xəyalımda var sevdalı bir yar. Çıx yaşıl düzə, qonaq gəl bizə. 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 Teşekkür edirik. Həm yaşıl düzə çıxdığınız üçün, həm qonaq gəldiyiniz üçün. Təşəkkür edirik, çox sağ olun. Çox gözəl ifadə. Həqiqətən necə gözəl sözlər var, necə gözəl, dəyərli sözlər var. Və Sərxan Bünyəzadə təbii ki, özünə məxsus o öz qatqıları var idi bu ifaya. Çox da şirin alındı, çox da gözəl alındı. Çox sağ olun, təşəkkür. Yavaş-yavaş sizinlə sağollaşıram ki, canlı ifaya sonda yer qalsın. İstəyirəm Əbülfəz müəllim də gəlmişkən Bakıya, qəlbində o boyda yol. Burada da biraz ürəyincə bir ifa etsin getməzdən öncə. Əbülfəz müəllim, çox sağ olun gəldiyinizə görə. Siz sağ olun. Mən sizə öz minnətdarlığımı bildirirəm ki, Yurd FM-ə dəvət etdiniz, bu gözəl verilişə dəvət etdiniz. Bizim borcumuzdur ki, gələk dinləyicilərimizi milli musiqimizlə tərəvətləndirək. Çox sağ olun, təşəkkür edirik. Çünki belə deyək, tələbatın az olmasına baxmayaraq orada muğamı yaşatmağa çalışırsınız. Çox təşəkkür edirik buna. Gəldiyiniz üçün var olun. Həm Bakıya gəlmisiniz, xoş gəlmisiniz, həm qonaq Gərbiziyə gəlmisiniz, xoş gəlmisiniz. Sağ-salamat da gedəsiniz inşallah. Sonda bir Naxçıvan aid biri oxuyacaqsınız da yəqin ki. Naxçıvanlar qulaq asırlar. Olar, əlbəttə ki. Sərxan, çox sağ olun gəldiyinizə görə. Çox sağ olun. Mən təşəkkür edirəm sizə, Yurd FM rəhbərliyinə dərin təşəkkür bildirirəm ki, həmişə diqqətdə saxlayırsınız. Belə deyim, sənət fədailərini, sənəti sevən, sənəti yaşadan insanları həmişə dəvət edirsiniz. Həqiqətən də bu bizi bir növ ruhlandırır. Yəni biz daha da istəyirik ki, məsəl üçün keçən dəfə sizin evinə gələndə düzdür, bizim səs yazarlardan istifadə olundu. Bu dəfə canlı gəlmişik. Yəni bu bizə şövq eləyir ki, gələn dəfə yeni bir şeylə gələk. İnşallah. Yeni bir şey öyrənək gələk. Yeni bir şey səs yazma stüdiyasına yazaq gələk. İnşallah sağlıq olsun. Mən sizə keçən dəfə söz vermişdim. Onu biz hazırlayırıq. Yurd FM-ə inşallah bir single hazırlayırıq. Sağlıq olsun. İnşallah gələn efir gələndə sağlıq olsun, mən onu təqdim edəcəm sizə. Mütləq. Çox sağ olun gəldiyinizə görə. Təşəkkür edirəm. Çox sağ olun. O dəyərli vaxtınızı ayırdığınıza görə. Dəyərli musiqiçilərimiz Tarda, Atabəy Qurbanov, çox sağ olun. Çox gözəl müşayiətinizə görə, vaxtınıza görə, ürəyinizə görə. Kəmançıda Niyaməddin Allahverdiyev, təşəkkür edirik sizə. Həqiqətən də musiqiçilərin üçün vaxt hamı üçün dəyərlidir, amma musiqiçilər sənət adamlarıdır. Gecə məclisləri olur, gündüz yorğun olurlar və yaxud da dərsləri olur, başqa səs yazıları olur. Yəni vaxt sizin üçün çox önəmlidir. Təşəkkür edirik gəldiyinizə görə. Sərxan Bünyəzadə və Əbülfəz müəllimdən sonda bir canlı ifa istəyirik, duet şəklində olacaq yəqin ki. Dəyərli qonaqlarımız,
Yurd FM-in qonaqları, Qonaq Gəl Bizənin qonaqları. Bugünkü qonaqlarımız Sərxan Bünyadzadə, Əbülfəz Məmmədlidir, Tarda Atabəy Qurbanov, kemançıdan Niyaməddin Allahverdiyev müşayiətləri ilə də davam edirlər və canlı ifalar işləyəcəksiniz. Mən sizinlə sağollaşıram. Canlı ifadan sonra verilişimiz yekunlaşacaq. Özünüzə yaxşı baxın, səhhətinizi qoruyun, sağlamlığınızı qoruyun. Amma əsas odur ki, ruhunuzu Yurd FM-ə kökləyin. Çünki milli musiqi ruhumuzun qidasıdır. Canlı ifalarınızla buyurun. Ətir saçan, ətir saçan, tarlaları ətir saçan, ətir saçan, ətir saçan. Sinəsindən arpa çay, ətəyindən araz keçən hansı məkandır? Naxçıvandır, Nəqşi cahandır, Azərbaycandır. Naxçıvandır, ay balam, Nəqşi cahandır, Azərbaycandır. Zor bulağı, yaylağı salvartı dağı, badamlısı zor bulağı, zor bulağı. Ordumanın meyve bağı, meyve bağı, meyve bağı. Ordumanın meyve bağı, meyve bağı, meyve bağı. Şahlı güller vətəni dəvət edər hər göranı, hansı məkandır? Naxçıvandır, Nəqşi cahandır, Azərbaycandır. Naxçıvandır, balam, Nəqşi cahandır, Azərbaycandır. Naxçıvandır, Nəqşi cahandır, Azərbaycandır. Naxçıvandır, ay balam, Nəqşi cahandır, ana yurdum, Azərbaycandır.